Zaqatalada iki mərtəbəli 9 otaqlı fərdi yaşayış evi yanıb. APTV-nin məlumatına görə, yağın hadisəsi rayonun Danaçı kəndində kənd sakini Mahma Məmməd oğlu Məmmədova məxsus ümumi sahəsi 392 kvadrat metr olan iki mərtəbəli 9 otaqdan ibarət fərdi yaşayış evində baş verib. Yanğının söndürülməsi üçün Əraziyyə Fövqəladə Hallar Nazirliyinin Zaqatala rayon dövlət yanğından mühafizə hissəsinin 2 yanğın söndürən maşını və şəxsi heyəti cəlb edilib. Yanğının genişlənərək yaxınlıqdakı digər tikililərə keçməsinin qarşısı alınıb. Yanğın nəticəsində iki mərtəbəli 9 otaqlı ev evin dam örtüyünün yanar konstruksiyaları ve ikinci mertebesinde olan otaklardan üçünün yanar konstruksiyaları ve ev eşyaları yanıb. Evin kalan hissesi ve yaxınlıqdaki diğer tikirlər yangından mühafizə olunub. Dünən akşam harısa 7'ye kalmış, elə başlayıb olar o. Mən oraya gələndə təmiz qalxmışdı, alov söndürmək mümkün deyildi. İndi bu hissədən başlayıb, bu hamam hissədən başlayıbdı. Amma elə bildim peşdən olubdu, ama peşdə de elə bir yanası bir şey olmayıbdı orada. O qısa qapanmadan mı olubdu, yoxsa nədən olubdu, o dəqiq bilmək olmur. İndi özünüz də görürsünüz ki, nə vəziyyət var burada, bütün ev yanıb getdi. Sənədlərin bəzilərini çıxardım, pul çıxaramadım, indi qızıl əşyalardır, bilmək olmur. Harada da orada, indi bütün mənim otağındaydı hər bir şey. Əsas da başlayıbdı, mənim otaqdan alov. Mənim otağa yaxın idi də, düz qabaqda da ora, 2 metrə məsafədə. Oradan başladı, ziyan ən azından 40-50 min. 40-50 min ən azından olar. Faktla bağlı araştırma aparılır. Vüqar Heydarov, Əhməd Fərrixoğlu, Aygün Carçiyeva, APTV Zaqatala.